Xəbər verdiyimiz kimi, xalq artisti Yalçın Rızazadə ötən gün dünyasını dəyişib. Bugün sənətçinin nəşi doğulduğu Lənkəran şəhərinə aparılıb. Yaxınları mərhum müğənni ilə vidalaşmaq üçün onun Bakıdakı evinə yığışıblar. Vida mərasimindən sonra Yalçın Rızazadənin nəşi maşına qoyulub və yaxınları yola düşüb. Məsələyə münasibət bildirən müğənni Nadir Qafarzadə sənətçinin Fəxri Xiyabanda dəfn olunmamasına etiraz edib. Çox təəssüf edirəm. 50 ildən çox sənətə qulluq elə. Bir Fəxri Xiyabanı sənə çox görsünlər. Allah sənə rəhmət eləsin sənətkar. Səsin və ifaların hər zaman qəlbimizdə qalacaq.